Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin geniş tərkibdə görüşü başa çatdıqdan sonra Azərbaycan-Özbəkistan arasında sənədlərin imzalanması mərasimi olub. Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirziyoyev mətbuata bəyanatlarla çıxış ediblər. Azərbaycan və Özbəkistanın mədəniyyət sahəsində əməkdaşlığı getdikcə artmaqdadır. Ortaq dəyərlərdən danışan Azərbaycanda səfərdə olan Özbəkistanın mədəniyyət naziri Ozodbek Nazarbekov ölkəsinin Füzuli rayonunda tikdirdiyi məktəblə də əlaqədar təəssüratlarını bölüşüb. Füzulidə məktəbin açılması qardaş Azərbaycana dəstəyimizin təzahürüdür. Biz məktəbi şagirdlər üçün istifadəyə verəcəyik ki, onlar orada bilik əldə etsinlər. Azərbaycan və Özbəkistan Nizami Gəncəvi, Əlişir Nəvai kimi böyük görkəmli şəxsiyyətlər yetişdirir və biz ümid edirik ki, bu məktəbdə bu cür görkəmli şəxsiyyətlər yetişdirəcək.